Salam, hörmətli və dəyərli VIP Maştağı izləyicilərimiz. Bugün sizlərə Maştağı qəsəbəsində 32 sot torpaq sahəsi təqdim edirəm. Dəyərli izləyicilərim, hal-hazırda həyətyan sahədəyik. Gördüyünüz kimi bütün həyət 170 dənə badam ağacıdır və üstündə barı da mövcuddur. Ta ora qədər həyətdir. Bütün kommunallar daimidir. Belə bir köhnə tikili evi də mövcuddur içərisində. Böyük darvazası var. Məmmədiyarov dairəsindən içəridə. Geniş belə bir həyətdir. Ağacları da yaxından təqdim edeyim sizə. Gördüyünüz kimi bütün meyvələr hamısında mövcuddur ağacların. Kommunallar daimidir. Suvarma sistemi də bax, damla şəklindədir. Həyəti bir ümumi göstərim. Onu da qeyd edeyim ki, sənəd çıxarış kupçadır. Qiymət isə sotu 5500 manatdan deyilir. Sahibi tərəfindən endirim olacaq inşallah. Əlaqə nömrəmiz aşağıda qeyd olunub və səhifəmizdə də var. Bunun kimi digər bağ sahələri, evlərlə tanış olmaq istəsəniz səhifəmizə keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.